UEFA Konfrans Liqasında Qaraqab-Bazel görüşündən sonra mətbuat konfransında maraqlı hadisə yaşanıb. Belə ki, Ağdam təmsilçisinin baş məhcisi Qurban Qurbanov masanın üzərindən pivə şüşələrinin götürülməsini tələb edib. Turnirin sponsorunun pivə şüşələri yığıldırıldıqdan sonra Qaraqabın məhcisi media nümayəndələrinin qarşısına çıxıb və oyunla bağlı fikirlərini bölüşüb. Qeyd edək ki, sonradan Bazelin çalışdırıcısı Patrik Raxmen mətbuat konfransına qatılanda şüşələr masaya qaytarılıb. Xatırlad da ki qrup mərhələsinin Qarabağ Bazel maçı Bakı Olimpiya stadionunda keçirilib. Qarşılaşma qovsuz bərabərlə yekunlaşıb.